Hello children, salam uşaqlar. 4-cü sinif ingilis dili dərsliyinin 5-ci dərsini keçəcək bugün. Unit 1, 1-ci bölmə, Lesson 4, 4-cü dərs. Və səhifəmizə baxırıq. Başlığımız At the Summer House, yay evində. At dadə kimi tərcümə olunur, söz önüdür. Summer yay, house isə ev deməkdir. Qramatik qaydamıza baxırıq. The present simple tense form, yəni indiki sadə zaman formasının üçüncü şəxsinin təkinin necə düzəlməsini göstərilir burada. Bundan əvvəlki dərsimizdə isə üçüncü şəxsinin təkindən başqa qalan şəxslərdə necə düzəlirdi o göstərilmişdi. Yadınızdadırsa, mən izahatda hər ikisini əslində demişdim. Yenə də yadınıza salmaq üçün deyirəm. İndiki sadə zaman forması üçüncü şəxsinin təkində feilin sonu s şəkilçi artırmaqla düzəlir. Məsələn, he swims in the sea. O, kişi cinsində dənizdə üzür. She swims in the sea. O, qadın cinsi dənizdə üzür. It swims in the sea. O, cansızlarda və yaxud da heyvanları bildirir, dənizdə üzür. Görürük ki, bu üç şəxsin üçündə də, yəni hər biri üçün şəxsin təkinə aiddir. Swim-in axırında, yəni feilin sonunda s şəkilçisi artırırıq. Birinci tapşırığımıza baxırıq. Read and complete the text with the words in the picture. Oxuyun və mətni şəkildəki sözlərlə tamamlayın. What is the text about? Mətin nə haqqındadır? Gəlin birinci sözlərlə tanış olaq. Ship, gəmi. Caspian Sea, Xəzər dənizi. Summer house, yay evi. Umbrella, çətir. Sand castle, qumdan qəsr. Gəlin yerlərinə qoyaq. We have got a summer house in Novxanı. Bizim Novxanıda yay evimiz var. It's near the Caspian Sea. It's near the Caspian Sea. O, Xəzər dənizinin yaxınlığındadır. Niyə yaxınlığında deməkdir? Every summer we go there. Hər yay biz ora gedirik. Every hər deməkdir. Summer yay. We biz go gedirik. There oraya orada. My mother often takes us to the sea. Mənim anam tez-tez bizi dənizə aparır. Tek götürmək deməkdir, həmçinin aparmaq deməkdir. As isə bizi bizə deməkdir. Sea dəniz, to isə yaya istiqamət bildirir. Yəni dənizə aparır. We always see ships on the water. Biz həmişə suda gəmi görürük. Sea görmək, ship bildiyimiz kimi gəmi. Water, su, on isə söz önüdür, üstündə demək. Yəni, suyun üzərində gəmi görürük. My little sister Nərmin swims in the sea. Mənim kiçik bacım Nərmin dənizdə üzür. Nərmin üçüncü şəxsinin təki olduğu üçün swim-in axırına görürük ki, s şəkilsi artırmışıq. Yəni, bu qaydamıza aiddir. Swim üzmək deməkdir, sea isə dəniz deməkdir. My little brother Tofiq lies in the sun. Mənim kiçik qardaşım Tofiq günəşdə uzanıb. Sun günəş deməkdir, lie isə uzanmaq deməkdir. Tofiq üçüncü şəxsin təki olduğu üçün sonra bir feilin sonuna s şəkilsi artırıblar. My cousin Amil builds a sand castle. Mənim əmim uşağı Amil qumdan qəsr düzəldir. Build tikmək deməkdir. Sometimes we drink tea under the umbrella. Bəzi vaxtlar, sometimes bəzən, bəzi vaxtlar deməkdir. Biz çətirin altında çay içirik. Drink içmək, tea isə çay, anda altında deməkdir. We love the Caspian Sea. Biz Xəzər dənizini sevirik. Bu da mətnin içində lazım olan, yəni artırılmalı olan sözlərin siyahısıdır. İkinci tapşırığımıza baxırıq. Listen and repeat. Dinləyin və təkrarlayın. Burada E səsini eşidəcəyik. Üzr istəyirəm, qısa A səsini eşidəcəyik. Love, anda, summer. Love sevmək, anda altında, summer isə yay deməkdir. Görürük ki, burada O və U hərfləri qısa A səsini ifadə edir. Ə səsini eşidəcəyik. Send, have, Caspian. Send qum, have var. Caspian isə Xəzər deməkdir. Au səsini eşidəcəyik. Cow, house, flower. Cow inək, house ev, flower isə gül deməkdir. E səsinə aid sözlər: they, take, place.
Day gün, take götürmək, place isə yer deməkdir. Keçək növbəti səhifəmizə. Burada isə indiki sadə zaman formasının sual formasının izahı göstərilib, ümumi sual formasının təbii ki. Baxaq, indiki sadə zaman formasının sualı do das köməkçi feilləri vasitəsilə düzəlir. Bu köməkçi feillər cümlənin əvvəlinə keçirilir. Görürük ki, hamısında ümumi sual formasında cümlənin əvvəlinə keçməklə düzəlir. Məsələn, əslində təsdiqdə deyirdik ki, I read a book, mən kitab oxuyuram və bu cümlənin sual forması, ümumi sual forması etmək üçün do köməkçi feilini artırır, qabağa olur sual cümləsi. Do I read a book, mən kitab oxuyuram? Yes, I do, bəli və yaxud da no, I do not, xeyir. Cümləyə nə ilə sual veririksə, do I ilə sual veririk, onunla da cavab veririk, yes, I do. Görürük, no, I do not. Nə ilə sual veririksə, onunla da cavab veririk. Və yaxud da, do you read a book? Sən kitab oxuyursan, yes, you do, bəli, no, you do not, xeyir. Üçün şəxsin təkində, əslində nəyə görə does artırılır? Belə yadınızda saxlayın ki, bilirdik ki, he, she, it də feilin sonuna s şəkilsi artırmaqla düzəlirdi təsdiq forması. Sual formasına keçirdikdə isə, do-nun sonuna həmin bu s şəkilsi gəlir durur do-nun sonunda və olur does. Burada isə s şəkilsi istifadə olunmur. Olur does she read a book? O kitab oxuyur qadın cinsinə. Yes she does, bəli. Və yaxud da no she does not, xeyir. Və yaxud da he ilə sual versək, does he read a book? O kitab oxuyur kişi cinsində. Yes he does, bəli. No he doesn't, xeyir. Nə ilə yenə də sual verdiksə, ondan da cavab verdik. Qalan şəxslərdə isə cəm formalarda hər birində do ilə düzəlir. Do we read a book? Biz kitab oxuyuruq. Yes we do, bəli. No we don't, xeyir. Onu da nəzərinizə çatdırım ki, do notun qısaldılmış forması don't-dur. Kim istəsə do not deyə bilər, kim istəsə don't deyə bilər. Yaxşı olar ki, don't-la işlədilsin, yəni uşaqlar belə alışsın. Do you read a book? Siz kitab oxursunuz. Yes, you do, bəli. No, you don't, xeyir. Do they read a book? Onlar kitab oxuyurlar. Yes, they do, bəli. No, they do not, xeyir. Və gəlin mətnimizi oxuyaq. Listen and complete the text. Dinləyin və cümlələri tamamlayın. I live in the village. Mən kənddə yaşayıram. Live yaşamaq deməkdir. Village isə kənd deməkdir. Bunu artıq biz keçən dərsimizdən bilirik. Mən kənddə yaşayıram. My friend Habil lives in Baku. Mənim dostum Habil Bakıda yaşayır. Friend dost deməkdir. My mənim. Habil adı bilirik. Lives yaşayır Bakıda. Görürük ki, Habil yenidir üçün şəxsin təki olduğu üçün live-in axırına, feilin sonuna iş şəkilisi artırılıb. He usually comes to our village in summer. O, adətən yayda bizim kəndə gəlir. Come gəlmək deməkdir. Üçün şəxsin təki olduğu üçün comes olub. Usually adətən deməkdir. Our bizim village yenidə kənddir. Summer yay deməkdir. O, adətən yayda bizim kəndə gəlir. He likes our village. O, bizim kəndi xoşlayır. Demək, our bizim, village isə kənd deməkdir. He likes. Görür ki, he olduğu üçün like-ın axırına s şəkilsi artırılıb. Sometimes I have my summer holiday in Baku with my friends' family. Bəzi vaxtlar, sometimes, bəzən bəzi vaxtlar deməkdir. I have my summer holiday. Summer holiday yay tətili deməkdir. Holiday tətil deməkdir. Burada da qeyd etmişəm. Mən yay tətilimi Bakıda dostumun ailəsində keçirəm. Biz ilə lalə deməkdir. Friends, family, dostumun ailəsi. Apostrof S, yəlik hal şəkilçisidir. Dostumun ailəsi. In, in, un, ın. They have a very nice summer house in Bilge. Onların Bilgəhdə çox gözəl yay evləri var. Nice, gözəl deməkdir. You can see many flowers and fruit trees in the garden. Siz bağda çoxlu güllər və meyvə ağaçları görə bilərsiniz. Garden bağ deməkdir, flower və gül deməkdir. Burada da qeyd etmişəm, flower və gül. Fruit trees meyvə ağaçları deməkdir. You can see, siz görə bilərsiniz. Can bilmək, bacarmaqdır, see isə görmək deməkdir. Many çox deməkdir.
On hot summer days, we usually sit under the trees and eat a lot of fruit. İsti yay günlərində, hot isti summer days, yəni yay günlərində, we usually sit, biz adətən ağaçların altında otururuq. Andanı artıq əvvəlki səhifədə demişdim, anda altında deməkdir, sit isə oturmaq deməkdir. Biz ağaçların altında oturur və çoxlu meyvələr yeyirik. Eat yemək, a lot of çoxlu, fruit isə meyvə deməkdir. We go to the Caspian Sea very often. Biz çox tez-tez Xəzər dənizinə gedirik. Very often, çox tez-tez. We swim in the sea and play games. Biz dənizdə üzür və oyun oynayırıq. Swim, üzmək, sea, dəniz. Play, game, yəni oyun oynamaq deməkdir. Dördüncü tapşırığımıza baxırıq. Are the sentences true or false? Correct the false sentences. Cümlələr düzdür, yoxsa səhvdir? Səhv cümlələri düzəldin. Baxırıq. I live in the village. I live in the village. Mən kənddə yaşayıram. Təbii ki, bu doğrudur. True. Birinci true-dur. Habil doesn't like the village. Habil kəndi xoşlamır. Bu səhvdir. False. Çünki burada qeyd edir. He likes our village. Habil likes our village. Üçüncüyə baxırıq. My friend's family has a summer house in Bilge. Mənim dostumun ailəsinin Bilgəhdə yay evi var. Təbii ki, bu doğrudur. True. Dördüncü. They have many flowers in their garden. Onların bağında çoxlu güllər var. Bəli, bu da doğrudur. True. Beşinci. We don't like sitting in the yard. Biz həyətdə oturmağı xoşlamırıq. Əksinə, bu cümlə səhvdir. False. Burada deyilir ki, demək, On hot summer days, we usually sit under the trees. İsti yay günlərində ağacın altında əyləşirik. Beşinci səhvdir. On hot summer days, we go swimming in the sea. İsti yay günlərində biz dənizə çimməyə gedirik. Xeyr, bu da səhvdir, false-dur. Çünki burada deyir ki, isti yay günlərində ağacın altında əyləşirlər. Demək, beşinci tapşırımıza baxırıq. Match the words in A with the words in B. A ilə B variantındakı sözləri birləşdirərək söz birləşməsi əmələ gətirəcək. Summer house, yay evi olmalıdır. Fruit tree, meyvə ağacı. Caspian Sea, Xəzər dənizi. Summer holidays, yay tətili deməkdir. Altıncı tapşırımıza baxırıq. Use often, usually, always, everyday, sometimes in the following sentences. Cümlələrdə often, usually, often tez-tez deməkdir, usually, adətən, always, həmişə, everyday, hər gün, sometimes isə bəzən deməkdir. Bu sözləri cümlələrdə yerləşdirəcək yerlərinə. Baxırıq. I always go home after school. Mən həmişə dərsdən sonra, yəni məktəbdən sonra evə gedirəm. Always olmalıdır. We go to school by bus every day. Biz hər gün məktəbə avtobusla gedirik. Fikir versək, burada zaman zərfi cümlənin sonunda olmalıdır. Often, usually, always, sometimes sözləri cümlənin axırında olmur. Ona görə də every day burada artırılacaq, hər gün. Üçüncü, we usually speak English as a lesson. Biz adətən dərsdə ingiliscə danışırıq. Burada əslində always də olar, həmişə danışırıq. Və yaxud da yəni sometimes olmur, çünki ingilis dilində tez-tez danışılır, bəzi vaxtlarda ola bilməz. Ona görə bura yaxşı olar ki, ya usually olsun, ya always olsun. Usually olsa daha yaxşı olar. Dördüncü, they often go to the park. Onlar tez-tez parka gedirlər. My mother sometimes takes us to the picnic. Mənim anam bəzən bizi pikniqə aparır. Burada da yenə də sometimes artırıla bilər və həmçinin often da deyilə bilər, həmişə, tez-tez, always də deyilə bilər, həmişə, usually də deyilə bilər, adətən. İstədiyiniz kimi artıra bilərsiniz əslində. Mən sadəcə belə formada artırdım. Beşinci cümləyə 3-4 söz uyğun gəlir.
Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Goodbye!